Değerli dostlar, değerli izleyicilerimiz, Umut Agro'nun hal-hazırda mağazasında növbəti yükləmə aparılır. Ve değerli dostlar, Umut Agro sizin için çok önemli işlere imza atmıştır. Türkiye'den əli dolu gelmiştir değerli izleyicilerimiz. Əli dolu gelmiştir ona göre ki, artık dünyanın en nəhəng şirkəti GEA'nın rəsmi satış distribütoruyuq ve xidmət, texniki xidmət, montaj distribütoruyuq bunlar. Kənd təsərrüfatı sahəsində firmaların qurulması təchizatı ilə bağlıdır. İkinci növbədə dəyərli izləyicilərimiz Umut Agro Fimax şirkəti ilə ortaq iş aparmış ve size dediğimiz değerli izleyicilerimiz işi icra etmiştir. Hansı ki biz sizinle görüşmüştük, danışmıştık ki izleyici sayımıza göre değerli izleyiciler izleyicilerimizin pulsuz parasız şekilde Türkiye'ye gitmesi, istirahat etmesi onunla bağlı da işi tamamlamıştır ve değerli dostlarımız, değerli izleyicilerimiz Umut Agro 5 müşterisini, təəssüflər olsun ki izleyicisi alınmadı, müşterisini, 5 müşterisini pulsuz parasız İzmir'de keçiriləcək sərgi üçün, İzmir'de keçiriləcək sərgi üçün aparacaqdır, hər şeyini qarşılayacaqdır değerli izleyicilerimiz. Bilet pullarını Umut Agro. Oradaki bütün məsrəfləri də Fimax şirkəti qarşılayacaq. Və bu da əlbəttə ki sizin qazancınızdır dəyərli izləyicilərimiz. Hal-hazırda sizə daha yaxşı bir baxış uzağından texnikanın qoşulmasını göstəririk. Bu günə baxan və Qarğıdalı Səpən aqregatın Tərtər rayonuna göndərilməsi üçün işləri davam etdiririk. Və hal-hazırda müştərimiz Umut Agro'nun mağazasındadır. Gördüyünüz üzere Umut Agro Türkiye'den əli dolu gelmiştir değerli izleyicilerimiz ve bununla bağlı işi size məlumat verir ki değerli izleyicilerimiz Umut Agro dünyanın en nəhəng fabrik avadanlıqları istehsal edilen GEA şirketinin resmi nümayəndəsi olmuştur. Resmi nümayəndəsi olmuştur hörmətli izleyicilerimiz. Bununla belə suvarma sisteminə giriş etmişdir və inşallah bununla bağlı da məlumatları sizə verəcək. Bildiyiniz üzrə suvarma artıq dünyanın ən böyük problemlərindən biridir. Biz də bu sektorda sürətli şəkildə giriş edib keyfiyyətli sistemlər qurmağı və bununla bağlı işləri başlamağı artık özümüzə prioritet hesab edirik və Türkiyədən bununla bağlı işləri davam etdirmək üçün növbəti dəfə İzmir rayon şəhərində, Türkiyənin İzmir şəhərində keçiriləcək sərgi üçün dəyərli izləyicilər gedəcəyik və o sərgiyə 5 müştərimizi aparacaq. 5 müştərimizi. Ancaq onu qoyuruq qırağa, indi Tərtər rayonuna dəli zəzilər Qarğıdalı və Günəbaxan Səpən aqregatın göndərilməsini həyata keçiririk. Hazırda aqregat texnikaya qoşulur. Bəli, dəli zəzilərimiz, sizə daha əvvəl bu uzaqdan
çekiliş etmemiştik. Ama indi düşünürük ki, bu uzak da sizin hoşunuza geldi. Her şey göz kabağında değerli zelzeller değil mi? Ve bu da sizin için tabii ki daha farklı yaratıcı bir sistemdir. İndi hal hazırda Umut Agro'nun satışını hayata geçirdiği değerli zelzeler Qarğıdalı ve güne bakan tohumu əkən agregat yepyeni bu dakika çıkıp değerli zelzelerimiz fabrikten. Fabrikten bu dakika çıkıp değerli izleyicilerimiz bu traktör. Allah hayırlı uğurlu eləsin inşallah. Allah bütün əziyyətlərini yüksək qiymətləndirsin. Əlini, əməyini yerdə qoymasın inşallah. Birinci traktora alan kimi bizim agregatı ünlünün toxum səpənini takır değerli izleyicilerimiz. Geniş perspektivdən götürmək istəyirik sizin üçün. Görürsünüz değerli izleyiciler, hal-hazırda agregat traktora yüklənir ve Umut Agro'nun mağazasından her şey sizin için şeffaf şekilde canlı yayımda gösterilir değerli dostlarımız. Canlı yayımdayıq çünkü biz saxtalığı sevmirik. Her şey olduğu kimi. Ola bilsin ki, bəzi küsurlarımız var və mütləq ki var. Bunu da düşünürük ki, siz də bağışlayarsınız, dəyərli izləyicilərimiz. Çünki təbii olan hər şeydə küsur mütləqdir. Təbii olan hər şeydə küsur mütləqdir ancaq. Təbii ki, biz bu küsurları minimala indirmək üçün əlimizdən gələn edirik. Və hazırda agregat yüklənir, dəyərli izləyicilər. Biz nəyin üstündəyik? Baxın. Toskano pambıq çöpü qranların üzərindəyik dəyərli izləyicilərimiz və bu yüksəklikdən sizə təqdimatı həyata keçiririk. Dəyərli dostlar, əziz izləyicilərimiz, siz də Qarğıdalı və Günəbaxan toxum əkən agregatları sipariş etmək istəsəniz Umut Agro hazırdır sizin için. Sizi salamlayırıq. Müştərimiz sizleri salamlayır değerli izleyicilerimiz. Umut Agro'nun çok değerli TikTok izleyicisidir. Ve sizleri salamlayır. Sağ olun izleyicilerimiz. Salamat kalın. Allah'a emanet olun.